Ermənistan Qarabağla bağlı saxta iddialar irəli sürür. Lakin rəsmi İrəvanın bütün arzuları ürəyində qaldı. İrəliyən dəqiqələrdə bu barədə daha ətraflı məlumat təqdim edəcəyik dəyərli izləyicilərimiz. Sabahınız xeyir olsun, günün ilk xəbər buraxılışı ilə studiyada Səvinə Qafarovadı. Başlayaq anonslardan. Ermənilər hələ də təxribata əl atır. Rusiya-Azərbaycan birgə patrolu snayperlə atəşə tutuldu. Amerika Birleşmiş Ştatlarından Ermənistana tərs şəkildə Qarabağla bağlı iddialar rədd edildi. Reinteqrasiya prosesi davam edir. 7 erməni Azərbaycan vətəndaşlığı üçün müraciət etdi. İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. Ermənilər əllərinə düşən hər fürsətdə təxribat törətməyə çalışırlar. Bu qədər humanist yanaşmaya baxmayaraq, öz çirkin niyyətlərindən qalmayan separatçılar Rusiya-Azərbaycan birgə patrolunu hədəf alıb. Qarabağda Rusiya-Azərbaycan birgə patrolu atəşə tutulub. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə hadisə Xankəndidə baş verib. Naməlum şəxsin snayperdən istifadə etdiyi, hadisə zamanı xəsarət alan şəxsin olmadığı bildirilib. Rusiya Sülhməramlı kontingentinin komandanlığı və Azərbaycan tərəfi faktla bağlı araşdırma aparır. Antiterror tədbirlərindən sonra gizli qalan erməni cinayətləri gün üzünə çıxır. 30 il işğal altında saxlanılan digər ərazilərdəki kimi Şuşanın Malıbəyli kəndindəki məsciddə də vandallıq törədilib. İbadətgahın ərazisi tövlə kimi istifadə edilib. Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirlərindən sonra ərazilərə baxış keçirilərkən məscidlərimizin ermənilər tərəfindən təhqir edilməsi barədə növbəti faktlar üzə çıxıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Şuşa rayonunun Malıbəyli kəndində 17-ci əsrdə tikildiyi ehtimal edilən Malıbəyli məscidinin də vaxtilə işğal altında olan digər məscid və abidələrimiz kimi heyvan ahırı qismində istifadə olunduğu aşkar edilib. Qeyd eləyək ki, Malıbəyli məscidinin minarəsi hələ 1992-ci ildə Ermənistan silahlı qüvvələri tərəfindən uçurdulub, tavanı bir neçə yerdən yandırılaraq yararsız hala salınıb. Dini, tarixi və mədəniyyət abidələrimizə qarşı törədilmiş bu vəhşilik erməni vandalizminin əyani sübutudur. Qarabağdakı erməni əsilli şəxslərin reinteqrasiya prosesi sürətlə davam edir. Bir çox qurumların fəaliyyətə başlaması ilə yanaşı artıq vətəndaşlıq üçün müraciətlər də daxil olur. Yeddi erməni vətəndaşlıq üçün Azərbaycana müraciət edib. Reinteqrasiya prosesinə qoşulmaq məqsədi ilə ilkin qeydiyyata alınmaq üçün Xankəndi şəhərində yerləşən qəbul şöbəsinə 5, bölgədə keçirilən səyyar qəbul zamanı isə 2 sakin könüllü şəkildə Dövlət Miqrasiya Xidmətinə müraciət edib. Həmin 7 sakinin ilkin qeydiyyata dair müraciətləri qəbul edilib və onlara müraciətlərinin icrası barədə əlavə məlumat veriləcəyi bildirilib. Müraciət edənlərdən hər biri Qarabağ iqtisadi rayonunda yaşamaq və Azərbaycan vətəndaşlığını əldə edərək Azərbaycan dövlətinin himayəsindən istifadə etmək istədiklərini bildiriblər. Bundan başqa səyyar qəbul zamanı digər sakinlərlə hüquqi maarifləndirmə işi aparılıb. Onlara reinteqrasiya prosesi barədə məlumat verilib. Həmçinin humanitar vəziyyətlə əlaqədar cari ehtiyacların müəyyən edilməsi üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən sakinlərlə ilkin sosial psixoloji, sosial xidmətlərə, reabilitasiya xidmətlərinə dair qiymətləndirmə aparılıb. Onların ehtiyacları müəyyənləşdirilib. Qiymətləndirmə zamanı sosial psixoloji maarifləndirmə işi aparılıb. Əlillik və reabilitasiya xidmətlərinə dair məsləhətlər verilib. Azərbaycan hökuməti dəfələrlə bəyan etdiyi kimi, suveren ərazisində yaşayan erməni sakinlərin konstitusion hüquqlarını təmin edir, onlara normal sosial-iqtisadi şərait yaradır. Verdiyi vədə əməl edən rəsmi Bakının bunu necə həyata keçirdiyini müşahidə etmək, vəziyyəti yerində qiymətləndirmək üçün Birləşmiş Millətlər Təşkilatının missiyası da Qarabağda müşahidələr aparır. Qurumun hazırladığı hesabatda mülki infrastruktura heç bir ziyan dəymədiyi bildirilib. Müzik
BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisinin rəhbərliyi etdiyi Birləşmiş Millətlər Təşkilatının missiyası oktyabrın 1-i Azərbaycanın Qarabağ bölgəsinə səfər edib. Bu barədə təşkilatın səfərin yekunlarına dair hesabatında deyilir. Missiya heyəti Ağdamdan keçərək Xankəndi şəhərinə səfər edib. Burada yerli əhali ilə görüşüb, səhiyyə və təhsil müəssisələri ilə bağlı vəziyyətlə yaxından tanış olub. Heyətin baş çəkdiyi şəhərdə mülki ictimai infrastruktura, o cümlədən xəstəxanalara, məktəblərə və yaşayış binalarına, mədəni və dini strukturlara heç bir ziyanın dəydiyi müşahidə olunmayıb. Missiya Azərbaycan hökumətinin şəhərdə səhiyyə xidmətlərinin və bəzi kommunal xidmətlərin bərpasına hazırlaşdığını qeydə alıb. Bununla yanaşı, BMT missiyası şəhərdə çox az sayda yerli əhalinin qaldığını görüb. Heyətlə həm söhbət olanlar Qarabağ bölgəsində 50 min nəfər arası etnik erməninin qaldığını bildiriblər. Missiyaya son atəşkəsdən sonra dinc əhaliyə qarşı zorakılıq halları ilə bağlı nə yerli əhalidən, nə də digər həm söhbətlərindən şikayət daxil olmayıb. Heyət kənd təsərrüfatı infrastrukturunun hər hansı məhvini müşahidə etməyib. Missiya 2020-ci ildə geri qaytarılan ərazilərin bir hissəsi olan Ağdamdan keçərək dağıntı və minalarla mübarizə ehtiyaclarını, habelə hökumət tərəfindən aparılan yenidən qurma işlərini müşahidə edib. Hesabatda qeyd olunub ki, BMT-nin Azərbaycandakı nümayəndəliyi regional müntəzəm səfərlərini davam etdirməyi planlaşdırır. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Qarabağdakı vəziyyətdən danışıb. Rəsmi Moskvanın Bakı ilə işlədiyini deyən Lavrov, İrəvanın da bu prosesə qoşulacağını ümid etdiyini bildirib. Moskva Azərbaycanın Qarabağ bölgəsində vəziyyəti sabitləşdirmək üçün Bakı ilə işləyir. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, Valdai Beynəlxalq Diskussiya Klubunun 20-ci illik toplantısı çərçivəsində jurnalistlərə deyib. Biz Azərbaycanlı həmkarlarımızla Qarabağda vəziyyəti sabitləşdirmək, orada etimadı gücləndirmək, normal həyatın bərpası, ermənilərlə Azərbaycanlıların birgə yaşayışı üçün şərait yaratmağa çalışırıq. Ümid edirəm ki, İrəvan da bunda maraqlı olmalıdır. Bunun üçün səy göstərəcəklər deyə Rusiya Xarici İşlər Naziri bildirib. Sergey Lavrov həmçinin 2020-ci il 44 günü müharibəyə də toxunub. Onun sözlərinə görə 2020-ci ilin noyabrında müharibənin dayandırılması ilə bağlı razılaşmanın imzalanması vaxtı güya Vladimir Putinin Nikol Paşinyanı Qarabağı Azərbaycana verməyə məcbur etməsi ilə bağlı söhbətlər yalandı. Bu müqavilədə deyilir ki, Qarabağ sülh məramı kontingentin məsuliyyət zonasıdır və orada Qarabağın yekun statusu ilə bağlı dialoqun davam etdiriləcəyinə dair ümumi anlaşma olub. Daha sonra Nikol Paşinyan Praqada keçirilən növbəti Avropa sammitində Ermənistan və Azərbaycanın 1991 birinci il sərhədləri daxilində bir-birinin ərazi bütövlüyünü tanıyacağına dair sənəd imzaladı və bununla da məsələ bağlandı. Həmin sənəddə Ermənistanın Qarabağda yaşayan ermənilərin taleyindən narahat olması qeyd olunmamışdı. Amma bizim sülh məramlılarımız bu vəziyyətdə əllərindən gələni edirlər deyə Sergey Lavrov bildirib. Ermənistan rəsmən ortalıqda qalıb. Qarabağla bağlı sərsəm iddiaları Amerika Birləşmiş Ştatlarından da rədd edilib. Biz regiondakı vəziyyəti öyrənmək üçün təmasdayıq. Əgər hər hansı vəhşilik törədilərsə və bununla bağlı sübutlar olarsa, ona uyğun addımlar atmaqdan və bunu törədənlərin məsuliyyətə cəlbindən çəkinməyəcəyik. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sözçüsü Matthew Miller oktyabrın 2-sində keçirdiyi briefing zamanı Qarabağda baş verənlərlə bağlı çıxışında deyib. O bildirib ki, etnik təmizləmə və ya soyqırımı kimi iddialar faktlara əsaslanır və bu olmadan danışmaq doğru deyil. Biz gedənlərin neçə faizinin daimi olaraq Ermənistanda qalacağını bilmirik. Onların neçə faizi şərtlər imkan verəcək təqdirdə geri qayıtmaq istəyəcək. Biz bir daha müstəqil beynəlxalq missiyanın cəlbi ilə bağlı çağırışımızı təkrar edirik. Bu missiya Qarabağdakı ermənilərin haqlarının və təhlükəsizliyinin təmin olunmasına nəzarət edir. Azərbaycan tərəfi onların haqqların və təhlükəsizliyinin təmin olunacağını bildirir və biz bunu müşahidə etmək üçün missiyanın da orada olmasını istəyirik deyə Matthew Miller bildirib. Finlandiya səfirinin ölkəmiz haqqında qərəzli fikirləri rəsmi Bakının etirazına səbəb olub. Qarabağdakı ermənilərin regiondan güya könüllü ayrılmadığını, onların zorakılıq qorxusu ilə üzləşdiyini deyən diplomata Xarici İşlər Nazirliyi Birləşmiş Millətlər Təşkilatının bəyanatı ilə cavab verib. Xarici
Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ayxan Hacızadə Finlandiyanın Azərbaycanda eyni zamanda Cənubi Qafqazın digər ölkələrindəki səfiri Kristi Narinin iddialarına cavab verib. Bu barədə diplomat sosial şəbəkə hesabında yazıb. Ermənistan Azərbaycanlılara qarşı çox sari vəhşiliklər törədib. Azərbaycanca heç vaxt erməni vətəndaşlarını hədəfə almayıb. Əksinə onların reinteqrasiyası üçün təhlükəsiz mühit təmin edib. Birləşmiş Millətlər Təşkilatı, BMT-nin humanitar məsələlərin əlaqələndirilməsi ofisi, Beynəlxalq Qızıl Xaç Komitəsi, Birləşmiş Millətlər Təşkilatının qaçqınlar üzrə Ali Komissarlığının Azərbaycana erməniləri zorla çıxarmadığını təsdiqləməsinə göz yummaq ikiyüzlülükdən başqa bir şey deyil deyə mətbuat katibi bildirib. Qeyd edək ki, Finlandiyalı diplomat Qarabağ bölgəsinin erməni sakinlərinin regiondan güya könüllü ayrılmadığını, zorakılıq qorxusu ilə üzləşdiyini deyib. Artıq bir həftədir ki, Qarabağda müharibə gedir. Özü tarixə dönən oğullarımız Azərbaycanın şanlı tarixini yazmağa davam edir. Özü də bu tarixi onlar qanları, canları ilə yazırlar. Söhbət 2020-ci il oktyabrın 3-dən gedir. Müharibənin 7-ci günündə də ordumuz ciddi nəticələr əldə edir. İşğalçını torpağımızdan iti qovanla elə it kimi də qovur. oktyabrın 3-ü. Şəhidlərimizin canı, qanı bahasına qazandığımız müharibənin 7-ci günü. Suqovşanda Azərbaycan bayrağı qaldırılır. Yerin tarixi adı da bərpa edilir. Kənd bundan sonra Madagiz deyil, Suqovşan adlandırılır. Suqovşanın azad edilməsi Azərbaycan ordusunun əks hücum əməliyyatlarını daha da genişləndirməyə imkan yaradır. Haqq savaşımızın 7-ci günündə Azərbaycan əskəri torpaqlarımızın işğaldan azad edilməsi uğrunda yeni tarix yazır. Rəşadətli Azərbaycan ordusunun uğurlu əməliyyatları nəticəsində Tərtər rayonunun Talış, Cəbrayıl rayonunun Mehdili, Çaxırlı, Aşağı Maralyan, Şəybəy və Qucaq, Füzuli rayonunun Aşağı Əbdürrəhmanlı kəndləri düşmən tapdağından azad edilir. Sevindirici xəbəri Prezident Ali Başkomandan İlham Əliyev özünün rəsmi Twitter səhifəsində elan edir. Bəli, uzun illərdir həsrətini çəkdiyimiz doğma torpaqlar öz sahiblərini, əskər və zabitlərini qarşılayır. Azərbaycan xalqı qələbə xəbərlərinə sevinir, ermənilər isə məğlubiyyətə düçar olur. Silahlı qüvvələrimizin düşmənə indirdiyi artilleriya zərbələri nəticəsində Ermənistan Silahlı Qüvvələrinin 77-ci tank taborun 4 tankı, Ağdərə istiqamətində yerləşən 5-ci dağıtıcı alayının 4 avtomobil texnikası məhv edilir, 3 tanksa qənimət götürülür. Şəxsi heyət döyüş mövqeyini tərk edərək qaçır. Ermənistan rəhbərliyi xilas olmağın yolunu Azərbaycanın cəbhə bölgəsində və ondan uzaqlarda yaşayan dinc əhalini raket artilleriya atəşinə tutmaqda görür. Bu səbəbdən müharibənin 7-ci günü də yaşayış məntəqələri, Tərtər şəhəri, Ağdam, Ağcabədi, Göranboy rayonlarının kəndləri artilleriya atəşinə məruz qalır. Düşmənin beyləqana atdığı top mərmiləri nəticəsində 2 mülki şəxs həyatını itirir, 5 nəfər yaralanır. Çoxsaylı yaşayış evlərinə külli miqdarda ziyan dəyir. Ermənistan terror əməlləri ilə cəbhə boyu ərazilərdə yaşayan əhalinin evlərini tərk etməsinə nail olmaq, xalq arasında təşviş yaratmaq istəsə də, yerli sakinlər əzimkarlıq, iradə nümayiş etdirərək öz yurdunu tərk etmir, torpaqlarından bir addım geri çəkilmirlər. Biz heç kimdən qorxmuruq. Allah ordumuza can sağlığı versin, ölə şəhidlərimizə Allah ruhu şad olsun, Allah canların sağ eləsin. Biz həmişə hazırıq müharibəyə. Onlar elə bilir ki, bizi atmaqla nəyəsə qorxacaq, o mümkün deyil. Yəni biz onlara bu günlərim yenə deyirik ki, çıxsın torpaqlardan. Yəni biz canlı qüvvələr olaraq durmuşuq ondan qarşı. Biz heç nədən qorxmuruq. Mən yaşayıram bu kətdə, hal-hazırda bu kətdən heç kim çıxmayıb. Hamı öz yerindədir, lap yaxşıdır. Allah ordumuza qüvvət versin, can sağlığı.
Bəli, bir tərəfdə terrorçu ordu ilə müharibə aparan, əzəli torpaqlarını işğaldan azad edən Azərbaycan, digər tərəfdə isə mülki insanları hədəf alan, yaşayış məntəqələrimizi atəşə tutan Ermənistan. Lakin bu erməni təxribatı da xalqımızın mübarizə əzmini qıra, ordumuzun irəliləyişini dayandıra bilmədi. Hər bir azərbaycanlı istər ön, istərsə də arxa cəbhədə vətənin azadlığı üçün mübarizə apardı. Birlik və vəhdət sınağından alnı açıq çıxdı. Yerli yersiz ölkələrin daxili işlərinə müdaxilə edən, keçmişi qaranlıq səhifələrlə dolu olan Fransanın beynəlxalq platformalarda ifşası davam edir. Nyu-Yorkda keçirilən dekolonizasiya sakit inqilab konfransında yekun bəyanatında da rəsmi Paris qarşısında tələblər qoyulub. Amerika Birləşmiş Ştatlarının Nyu-York şəhərində keçirilən dekolonizasiya sakit inqilab konfransında yekun bəyanat qəbul edilib. Bəyanatda deyilir ki, Azərbaycanın sədrliyi etdiyi qoşulmama hərəkatının əlaqələndirmə bürosunun nazirlər görüşü çərçivəsində iyulun 6-sında Bakıda keçirilmiş ilk tədbirdə tərəflər Bakı təşəbbüs qrupunun yaradılmasına dair razılığa gəlib və müstəmləkəçiliyə qarşı mübarizədə əməkdaşlığın davam etdirilməsinə hədəflərini ifadə ediblər. Yeni Kaledoniya, Martinika, Fransız Qviyanası, Fransız Polineziyası, Kvadilupa müstəqillik və millətçi hərəkatlarının nümayəndələri, Melaneziya təşəbbüs qrupunun katibliyi və Bakı təşəbbüs qrupunun nümayəndələri Birləşmiş Millətlər Təşkilatının və Qoşulmama Hərəkatının nizamnaməsinin əsas prinsiplərinə, həmçinin dekolonizasiyaya dair müvafiqətnamələrə sadiq olduqlarını bildirib və müstəmləkəçiliyi altında olan bütün millətlərin azad edilməsindən əvvəl dekolonizasiya prosesinin tamamlanmasının vacibliyini bir daha vurğulayıblar. Qeyd olunub ki, Nyu-Yorkda təmsil olunan Yeni Kaledoniya, Fransız Polineziyası, Martinika, Qayana və Qvadilupa müstəqillik və millətçi hərəkatları dünyaya, eləcə də bugün baş qərargahında olduqları BMT başda olmaqla beynəlxalq təşkilatlara təcili müraciətlə çıxış edərək, xalqlarının mənafeyinə uyğun olaraq azadlıq hüquqlarına, təzminat və inkişaf kimi əsas əylərinin dəstəklənməsi üçün səslərini ən yüksək səviyyədə ucaldıblar. Fransız Qviyanası, Martinika və Qvadilupa ilə əlaqədar isə biz tələb edirik ki, bu ölkələr Birləşmiş Millətlər Təşkilatının dekolonizasiya prosedurları üzrə ölkələr siyahısına yenidən daxil edilsin. Fransa Respublikası Mao Heinui'nin müstəmləkədən azad olacaq ölkələr siyahısına yenidən yazılmasından sonra Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyası tərəfindən hər il Fransız Polineziyası Mao Heinui bölgələrinə aid məsələlərdə boş kürsü rolunu oynayır. Biz Fransadan 2013, 2019, 2020, 2022-ci ildə qəbul edilən qətnamələrinin tələblərinə uyğun olaraq dekolonizasiya prosesi ilə bağlı danışıqlara başlamasını tələb edirik, deyə bəyanatda vurğulanıb. Bəyanatın mətnində həmçinin bildirilib ki, dekolonizasiya sakit inqilab konfransının iştirakçıları Bakı təşəbbüs qrupunun rəsmi fəaliyyətə başlaması ilə əlaqədar təbrik edib və Azərbaycanın BMT yanında daimi nümayəndəliyinin dəstəyi ilə konfransın təşkilinə görə minnətdarlıqlarını çatdırıblar. Ölkəmizdə səfərdə olan Selcuq Bayraktar təltif edilib, ona asan xidmətlə səmərəli əməkdaşlığa görə Azərbaycan Respublikasının medalı təqdim olunub. Ölkəmizdə səfərdə olan Baykar şirkətinin texniki direktoru Selcuq Bayraktar Azərbaycan prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin Bilim Bakı mərkəzini ziyarət edib. Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev, Türkiyənin Azərbaycandakı səfiri Cahid Baxçı və Baykar şirkətinin texniki direktoru Selcuq Bayraktar burada çıxış ediblər. Tədbirdə 2022-ci ilin avqustundan başlayaraq 30 mindən artıq şagirdin iştirakı ilə müxtəlif növ təlimlərin, tədbir və layihələrin keçirildiyi diqqətə çatdırılıb. Baykar şirkətinin texniki direktoru Selcuq Bayraktara asan xidmətlə səmərəli əməkdaşlığa görə Azərbaycan Respublikasının medalı təqdim olunub. Belə dəyərli izləyicilərimiz, günün ilk xəbər buraxılışını təqdim etdik. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında təkrarən görüşmək ümidi ilə.